getirdiler. 17'si dediler heyete koyduk, heyette götüreceğim. Ben razı olmadım. Dedim evine gelmedi. Çünkü senin mebirleri bezenmişti. Ben sene baksana çantara binmemiştim. Üstünde razı çaldırdım. Ve son menzile yola saldım. Ana siz bana bir dizi verirdi televizyonda, onu yadıma saldınız. Ata kızın o, bilmiyorum, o ata uzağı olurdu bu dizi. Ata kızının o diğerler tabutun o önünde oynadı. Ben bir dakika o şey geldi bana. Allah size sabır versin. Çok sabır, çok mu sabır? Çok çetindi. Gerçekten çok çetindi. Ne bileyim. Değiller sözün bittiği an. Ben de çok çetindi her gün arada. Bir Allah'tan arzumdu. Oğlum əskərdir, ikinci oğlum. Sağ salamat gəlsin. Bir dənə onu ondan arxain olum, sonra senin yanına qovuşmaq istəyirəm. Allah eləməz sana bu sözdən. Hədi siz söhbət edin. Siz gələ olasınız hər zaman. Hüseynimizin adını hər zaman deyərlər belə. Ucalarda saxlayasınız. Bunlar nə sözdür? Biz hər zaman bilirəm, ana bilirəm çox çətindir. İnan sənə qovuşmaq istəyirəm. Elə darıxıram onun üçün ki, hərdən onun səsini eşitmək istəyirəm. Onun qorxusu gəlir burnuma. Qalıram əlac. Heç kimə dərdimi deyə bilmirəm. Ürəyimdə çəkirəm. Ancaq şəkillərlə danışıram, paltarları ilə danışıram. Həqiqətən mənim üçün çox çətindir. Biraz özümə toxtaqlıq verirəm ki, o bir oğlum əsgəri idi. Bircə sağ salamat gəlsin evinə, eşiyinə, bizə sahib çıxsın. Çətindir. Mən ana, inşallah arz edirəm, inşallah əsgərlikdən gələndən sonra biz toyuna gələk inşallah. Biz istəyirsiniz ana bu evdə o toy səsi 100%, o toy səsini bu evdən eşitək, yəni şadlıq səsi bu evdən çıxır. Yəni belə olmaz biz. Bu süfrədə inşallah toy süfrəsində oturacaq. İnşallah sizi də toy süfrəsində görəcək inşallah. Təşəkkür edirəm. Çox sağ olun. Mən yenə öz övladımla qürur hissi keçirirəm ki, sən mənə başı çalığı gətirdi. Nə qədər ki, qabaq həmişə deyirdilər ki, Koroğlu qəhrəmandır, Nəbi qəhrəmandır, Qaçaq Nəbi qəhrəmandır. Mən indi deyirəm ki, Azərbaycan oğulları hərəsi bir qəhrəmandır, mənim Hüseynim də onların içində. Mən Hüseynimlə fəxr edirəm, əziz balam. Ölənəcəm də fəxr edəcəm səninlə. Çox sağ ol anam, bu gözəl söhbətlər üçün şəhidimizə görə. Allah şəhidimizə rəhmət eləsin. Hüseyn bizim hamımıza qardaşdır, yəni bunu bilin ki, biz hamımız, yəni Hüseyn bizim hamımızın şəhidimizdir. O zaman ki, sizin evdə idi, sizinki idi anam. O zaman ki, üç rəhli bayrağından gələbdi. Bütün Azərbaycan, bütün Türk dünyasıyım. Tamam, bayrağı çox sevirdi. Bayrağı, o qədər bayrağa bağlı idi ki, bayrağa da tükürü gəldi. Çox sağ olun, təşəkkür edirəm ana gözəl söhbətləriniz üçün. Allah şəhidlərimizə rəhmət edəsin, qazilərimizə şifa versin. Çox sağ olun, təşəkkür edirəm. Şəhidimizin evində şəhidimizin atası ilə söhbət edəcək. Şəhidimizin atası, şəhidimizin uşaqlıq devranından demək olar, onun da özünə görə bir xatirələri ola bilər. Ananın bir xatirələri var idi. Çünki analar evdə çox olur, ata bilirsiniz də, xatirələr onlarda sizdən çox olur. Mən özüm də bir atayım, ona görə ona hər zaman, yəni bilirəm ki, analar uşaqlarla çox yaşayıb, çox xatirə. Sizin də özünə görə bir atalıqda bir xatirələriniz ola bilər ki, bir maraqlı bir xatirə, bir də maraqlı xatirədən sonra şəhidimizin o hərbidə o hansı istiqamətdə şəhid olan yerlərinə nə tər şəhidlik xəbərini sizə verdilər, nə oldu və nə yaşadınız o günlər, ona görə söhbət edin. Söz sizdədir, ata, buyurun. Şey, çox böyle maraqlı uşaq olub, şanlıdır. Qeyri-adi bir uşaq idi, doğrudan da. Amma zəhmət keçirdi, ikisi də zəhmət keçirdi. Bitkə vaxtlarından bir dənə şey olsaydı, gələ bu müstəq kümək eləməlidir. 5-6 yaşları var, yani gücü çatmadı ama eliyettiler. Sizinler de sevgisiniz. Doğrusu ben özüm müharib etkileyim. Poliste işlemişim. Evde çok olmadım. Hele vaxt olması sütkeyle evde olmadım. Gelir hərbiçidir, polistir. Bunlar hamısı
Ev adamı hanımefendi. Ev adamı, çöl adamı. Çöl adamı olurlar, öyle. Onun için de ben çok istemedim onu bu işe gelmeyi ki ev yüzü görmedim. Ben özüm görmüştüm, hele ben polisiydim. Ama hepsi biraz da mesuliyetli. Çok. Onun için istemedim. Neyse, üsteydi, gitti, hazırlaştı, gitti, kaybol oldu. 15 yaşından da yola ki biz o bile ayda iki defa, bir defa. Hemen şehir bir çıpaltarın. Aa. Formada. Onu inan ki şimdi evde aktarsın, bir de o belli kostümü nişanda giyiyorsun. Zorlu oldu. O odaki kasagonla dostun eline giydirip almışlar, böylesinde. Özü gelip çıkmazlar. Ben bakıyorum ki Zaks gününecen formalı bir paltarda gidip. Kasa kasa geldi bana. Zaks'ına da her şey kasa kasa. Saat izle. 2 gün yol geldi Laçın'dan. Kesim yol muydu? O da bilirdiyse. 2 günden yol geldi. O geldi. İlk sahibi de o kıyır işte. İşlerkeliydiz. Bu dergede bilirsiniz. Şimdi o zonalarda şey var. Ben öyle geldi ki orada gelecek. İnşallah. Ha. Çünkü ben onu 4 aydır... Yani burada da ta, şimdi burada da biz görmüyoruz, o bizi görür. Ruhlar burada düzdür, şehitte hemşehirde. Ruhlar evinde değiller. Bize kömüğüydü öyle bir. Her yolda bir yol açır bize. Lütfen. Olan ruhu bize kömüğü olur. Her de şehitlik haberinde şey gelmişti. Gelin gideki devletime götürüp ikisi kızın toyuydu. 11 kızın toyuydu. Ve oturdu, sonra çay içen yedi. Bana zenk geldi dostlarımdan ki, haradasan. Şimdi biz budalarda. Yani hayır olabilir, istedim sana çay içir. Ben de hissedeyim ki ne sevabılar bize, mesela... Öyle çay teşrik edemez. Elemez de, eve. Yani bu kadar oturmuş eve. İki defa zenk geldi başka adamlardan da. Sonra anasına zenk gelen de ki, adamlar yarışıyor. Bizim koğuşu da hastaydı. O da rahmeti getirdi. Allah rahmet. Dedim belki o rahmeti getirdi. Sonra ikinci zeyde bir şey ağladı. Yeter geldiyiz, kente girebilmedi. Biz gelinecek sağ olsun. Bizim İzra başçımız Abidin Meryem. Özü bütün teşkilatta. Hamısı buradaydı. Hem de biz keşfeden buraya çatanadan hele bir ki her şey hazırdı. Yüksek seviyede onun dersinde iştirak edildi. İndiğin özünde de başçımız. Bir diyorsan kapıyasını geldi, geri çevirdi. Başçı kimi girdi, yokluyorlar. Çok sağ olsunlar. Başta Ali komandanımız olmamla, onun gösterişiyle girdi olan memurlar da bizi tek koydular. Hüseyin'e gelen de ki, Hüseyin bambaşka olan. Ben o hani hemşe etmişim, o gözlerine bakabilirim dedim. Ne sebebi utanırdın onun hayatından, onun ağır ezabı. Hayalı bir adam olup şey çok. Ben 10 defa da otağa girseydim, o ayağa kalkıyordu. Dedim ama bir sadebe gelmişsen, ot dincerdiğine. O bir de rahat yerde hoşlanmadı. Hasan geldi, diyorum ki, paltarla yattı. Gece geldi, pencere açıp girdi, biz duyuruz değil mi? Seçkanı çıkartıp girdi, yattı, görünce asap oklar görebildik yani. O belentiydi. Çok sakiydi. Hele her ben dedim ona ki sen belentiyle bu askerlerle bizi yol getirdi sakitliğinle. Ama bir mesele olmuyor. Şimdi gelen yoldaşlar ondan söhbetler danışır. Onu bize diyeyim. Uşaklarınıza klas edemeyle. Bir şehit anası gelmişti buraya. Değil ben o herbi sen kapalında diye gördüler beni. Muharebe gidildi. Bunlar da gelmişlerdi neyse. Mesela tanımlarmış. Esker oldu. İki ve uşağı tapılma. Bir memur oğlunu getirdi, taktı getirdi. Kalmıştı. Şahidi getirdi tabii. Şahidi Neytal'dan gitti, taktı getirdi. Neytal. Neçe gündü. Neçe gündü dedi. 40 gündü. Heştad gündü. Çok her zaman demeye de ben de böyle siz arka danışıyorsunuz mı? Her zaman şahidimiz kahramanıza ile demeyle her yerde kahramanıza davranırdı yani. Bu da gebdenin eğitir o şahidi için görme zamanından geçirip gidip onu getirip de. Allah gelen dönmüş orada ben
Yani gözlemedim, düz seninle. Hemşe dediğim ben arkadayım, ben vesvem odur, ben kabağa gelmiyorum. Biz Allah'ı. Ama şu anda söhbet edin ki, bir meqamda bir biz bir cırıq açılmıştı, tek tek. Yani çıkabilmez onlara, çünkü min olabilirdi. Açılmıştılar, sapıyor diyecekler, üstünde istekamçılar cırıq açmışlar. Hüseyin kabağda, hazırsa bir 15-20 nefede bunun arkasıca keçmeliydi yani. Neyse de bir tala kimi yeriydi, o satandı üçün dedi yani sakin, orada işareler vardı, olan yandı. Üçün dedi mənə dedi ki, starşını, arkasında starşını olur, o olan danışır. Dedi mənə dedi ki, buradan baratı geliyor. Şeydi, burada tehlikeli arkaya. Böyle yayılmak olmaz da eyni cerge fırlandı, çıkarttı bizi. Değil mi? O da pusku oldu. Pusku oldu. Bağırtın eline silah. Hissedim onu. Hissedim ki bağırtıyı vardı da atışma oldu. Ya, demek ola bu herbiçi, demek ola böyle sırf herbiçi olup yani böyle her şeyi iğne bile, bağırtın iğne bilip ki burada pusku vardı. İlinde de söhbet edildi, yani uşaklar danışıyor. O hiç söz danışan değildi. Biz muhabbeden hiç ne danışmıyordu. Şimdi dedi, biz atışırdı, bizi saldılar mühasir, yaralarımız çok idi, şehitlerimiz, çekildi dalar. Çekilende silahlarımız kaldırdı. Ama çıkabilmedi diyordu. Bir de gördük ki bizim silahlardan başladı atışma karşı tarafa. Biz hamımız burada, bu kim atıyor orada? Dediler Necefzade dedi, tek atıyor. Her silahdan, bu silahın atı, kaçıyor bu silahın atı ki ola hisselemesin, kabağa gelmesin de ki biz çekilmişiz Allah. Onun o hareketinden sonra değil, biz başladık yaralarını, şehitlerimizi çektiydi Allah. Çektik doğru. Ama düşman hisselemedi ki orada bir adam dayandı, hamısından atı. Geri bir ordu dayandı. Her de ki o istekamı saklayıblar, ola kabağa yürüyelim gelmiyorlar ki bu adam çoktu. Ama halbuki tek özü olur orada. Bir öyle episod olur orada. Bir günde de geldiler, şehitler kalıp vurdular, çatabilmeyi, yaralarımız da kalıp. Bütün sözü çekilirler, neyse de maşın girmiyor buraya, korkuyor. Bir de diyor, komando onu görüyor ki Kamaz gitti, Kamaz markalı da o maşın gitti. Biz kimdi bunu süren? Diler Hüseyin. Hüseyin gitti. Hüseyin Nezefsel. 12 yaralı sarmışlar, neyse şehit tek gücü satmamıştı, bacardığını atın maşının dalına getirmişti. Bir olay olmuştu. Birinde de deyip, su koğuşanla düz talış kente gel, asker yaralanıp belinde götürüp belinde çığırdı da o min aldı her yer. Orada geldi. O vatan diye ağlayıp, o uzun mesafede de ağlayıp ki, komandı koyma öleyim, korkma ölmeyeceksin. O çatır getirmişti oğlanıza. Çok olur böyle çoğalardı. Gene derim ki oğlundan müharibe hakkında o hisle danışır. Ben onun yanına gittim. Buradan sağ olsun icadan yardım edildiler. Bütün mektedler, kentten dostlaştığına da biz de gittik. Dostun maşınıyla ona da yüklediği büyük maşını, iki maşın. Üç defa yardım yapardı. Talışa, su ulaşına. Ben o elindeki paltarı gördüm. İnan ki bu, şimdi onun, o şehit olduğu paltarda olan kan, o histi. Belki bir 100 şehidin kanı vardı onun üstünde. Lahta bağlanmıştı böyle. Çinliğinde. Şehitler ciddi taşıyıptı kanları. Nasıl kadar da gitmeyi olmadı yaralılar şehitler. Belinde getirdi. Ancak belinde. Çünkü amca minnalıydı. Minnalıydı. Çok sağ ol Ata, çok sağ ol. Güzel sohbetler için şahidimize göre. Allah size sabır versin Ata. Sağ olun. Sizin kimin atadan, anamız kimin anadan bela evladılar. Yani bir kahramanca bir evladılar. Yani sizlere biz ata gördüysen, bela deyirəm ben özüm yani kanat hatırlam ki uçmaya ki bela ata analar var, bela evlatlar dünyaya getirir ve bela evlatlar da vətənimizi koruyur. Siz de sağ olun ki bizlere bela yad edirsiniz, gelirsiniz. Valla bize mənəvi dəstək lazımdır. Maddi, Allah şükür, Allah necə dolanmış, necə dolanır. Borcumuz da tabi, yani, hamımız bizim borcumuz. O rəhmətli bizim generalımız Polat Həşimov anası
bir söz deyik. Qayqal yuvasından qayqal çıxar. 100% ata, bu 100%. Belə demək olar bizim proqramın sonundayı, belə deyim ki, ben burada bir qartal, bir dənə bir ayrı qartal da burada gördüm ki, nə işlər görüb, nə günlər yaşayıbdı. Biz indi Saray qəsəbəsindəyik, Mənzur Səmədi, ANT kanalın xəbərçisi. Sağ qalın. Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Şehit oldum, yerim güzeldi, zeki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən sağ olsun. Məni çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Məni şəhidimizin evindeyi, şəhidimizin dayısı Qasımov Şahin şəhidimizə görə gözəl xatirələr. Şəhadətdən öncə nə olub, nə yaşanıb? Bir gözəl bir maraqlı xatirəniz oldu və nə tər xəbər aldınız ki, şəhidimiz bu zirviyə çatıbdı? O günlərə görə bir söhbətiniz olsun. Ki bizim şəhidi hamı tanıyır, Türk dünyası tanısın bunu. Buyurun abi. Şəhidin mübarəsini danışma, bura ki səhidim. Sual söylüksüz mənə dəvət edir danışmağa, amma xəqiqi mənə çox çətindir danışmağa. Dayı, bilirəm siz üçün çox çətindir, amma şəhidimizi tanıtdırmaq üçün biz istəyir Türk dünyası bütün şəhidimizi yaxşı tanısın. Bu şəhidlərimiz Allah rəhmət eləsin. Allah necə deyim, tezliklə bu bəla bizim başımızın üstündən götürsün, Azərbaycan xalqının üstündən götürsün. Yəni heç bir ata-ana istəməz ki, belə ağır şey onun başına gəlsin. Yəni sən başqa bir şey. Həqiqətən. Çox sağ ol dayı. Allah şəhidimizə rəhmət eləsin. Allah sizlərə səbir versin. Bilirsiniz ki, şəhidlər ölmür dayı. İndi şəhidlər siz burada ağlayırsınız. Bilirsiniz ki, şəhidlər ölmür. Bizi hər zaman uzaqdan da olsa baxıb görürlər yəni. Ona görə şəhidimizə görə bir sözünüz vardı, bir söhbətiniz vardı. Buyurun. Şəhid. O uşaq uzağımda böyümüşəm. Bir uşaq vaxtı bir çılgın idi, ağlaqan uşaq idi. O qıdıq işlerimde yatsız durmuşam ki. Akşam
Çok sağ ol da güzel söhbətləriniz üçün. Allah şəhidimizə rəhmət eləsin. Allah sizlərə səbir versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şifa versin. Çok sağ olun dayı. Teşekkür ederim. Şəhidimizin evində, şəhidimizin o yaşadığı yer, o kəndin, saray kəndinin axındırıyla söhbət eləyəcəyik ki, şəhidimizi tanıyırlar, görüblər. Bir xatirələr vardı meçiddə, ya indi burada bir yaşayışlar olub. Siz qonşu olmuşsunuz, 100% yaxşı tanıyırsınız şəhidimizi. Şəhidimizə görə bir söhbətləriniz olsa buyurun. Çox sağ olun. Bismillahirrahmanirrahim. Allah Quran-ı Kerimdə böylece şəhidlər onlara ölü demiyor. Şəhidlər Allah yanında ruzlanır, vidalanır. Yəni onlara ölü demək olmaz. Hüseyin balamız vətənpərvər, vətənin sevən, dövlətini sevən, çox qürurlu, çox ürəyi açıq. Necə deyim, o qədər gözəl insan idi, o qədər gözəl uşaq idi ki, deməklə başa gəlmir. Şəhidlərimiz hamısı bizim üçün əzizdir, hamısının ehtiramını sağlayırıq, hörmətini sağlayırıq. Mən bütün şəhidlərin məclisində olmuşam. Şəhidlər atası, şəhidlərimizin anası çox qürurlu, çox, necə deyim sənə, yəni o qədər qürurla iştirak edib ki, həddindən artıq. Onların qüruru bizim üçün fəxirdir. Biz onlarla fəxr edirik şəhidlərimizlə. Çünki şəhidlərimiz bizim torpağımızın qaytarılmasında, qanından keçib, canından keçib. Onu biz onların hamısını ehtiramını saxlayırıq, hörmətini saxlayırıq. Allah dövlətimizdən də razı olsun, şəhidlərimizə qiymət verir. Şəhidlərimizə hörmət edir, hamısı gəlir iştirak edir şəhidlərimizin meclisində. Bizim çox gözəl. Allah şəhidlərimizə rəhmət eləsin, Allah olan ruhlarını şad eləsin. Hüseyin haqqında valla danışmaq o qədər sözlər var ki, Hüseyin insanı, cəmatı, uşaqları, həm yaşlılar, harada görürsə, salamı ilə, kəlamı ilə, hörməti ilə, ehtiramı ilə, necə deyim, güləriyiz. O qədər yüreği açıq, yüreği paçıq uşaqı ki, deməklə başa gəlmir. Həqiqətən də atı ilə ana isən bu çox ağır, yəni ağır bir, belə bir rəqamı gəlib çıxıb. Amma onunla belə, atası da, abasqulu da, anası o qədər qürurla iştirak edirlər ki, həddindən artıq. Cəmaatımız da gördü onun qürurunu, cəmaatımız onunla fəxr elədi. O cümlədən bizim dövlətimiz onunla fəxr elədi. Bütün şəhidlərimizin atasını, Allah onlara səbir versin. Allah onlara can sağlığı versin, şəhidlərimizin Allah ruhlarını şad eləsin. Çox sağ olun, təşəkkür edirəm. Siz bizdən yaxşı bilirsiniz ki, şəhidlər ölməz. Bu, yəni bu söhbət, yəni şəhidlər Allahın yanında çox yuxarı bir zirviyə çatırlar. Mən bunu deyim ki, bir adam belə öləndə, yəni belə ki ölür, 4 ay, 5 ay, 1 il buna görə bir məclislər olur, sonra bitirir. Şəhidlər görürsən, biz indi 32 ildən sonra 92 şəhidlərin hamısının anım günü biz indi. Tədbirlər olur ki, hamısında biz oluruq, iştirak edirik, yəni tədbirlər keçiririk. Yəni bunu göstərək ki, şəhidlər heç zaman unutulmur. Yəni biri elə belə adi ölümlə, bir il, iki il ondan sonra yaddan çıxır. Şəhidlər heç zaman unutulmur. Çox sağ olun sizin söhbətlərinizin, təşəkkür edirəm sizdən, təşəkkür edirəm. Yine şəhidimizin evində bir qonşusu vardı, qonşusu gəliblər, onlar qonşu və bir də qohum olurlar bunlar. Hacı Ali Heydər qardaşımız şəhidimizə görə bir söhbətləri olacaq. Şəhidimizə görə o günlər ki, görüblər, burada yaşamışsınız bərabər. Bir xatirələr vardı, bir maraqlı xatirələr. Ona görə bir söhbətiniz olsun şəhidimizi tanıtdırmaq üçün. Çox sağ olun, buyurun. Söz sizdədir. Bismillahirrahmanirrahim. Allah əvvəli burası bütün şəhidlərimizə, vətən uğrunda şəhid olan şəhid qardaşlarımıza rəhmət eləsin. Onlar torpaqlarımızın uğrunda canlarından keçdilər. Ən əsas bizim boynumuzda böyük haqq qoyub dünyadan getdilər. Allah onlara nəsib elədi, qismət elədi bu şəhadət fərmətindən. Onlar tapdılar. Yəni, elə bir neymətdir ki, hər adama, hər insana qismət olan bir şey deyil. İnsan var, görərsən, torpaq olunda, vətən olunda gedər, neçə illərlə, hələ hindin özündə də sərhəddə keşik çəkər, filan edər. Amma bu, belə bir dənə neymətdir, bu, belə bir dənə ruzudur ki, Allah qismət elədi bizim bu qardaşlarımıza. Allah olanın ruhların duası eləsin bizim. Yəni, adətən görsən, deyirlər şəhid məclislərində, elə el məclislərində deyirlər ki, haqqımız var, halad edin, filan, beşməkən. Amma o sözlər bu şəhidlərin barəsində düşməz. Ne üçün? Biz özümüz o məclislərdə deməliyik ki, Allahdan duamız olmadı, ilahi və pərvərdigar Allah, Allahın xatirinə
bize nasip edilen dünyadan gelen şehitlerimiz haklarımızı alabilirsinler. Neyin ki biz, bizim bir hakkımız yok. Biz eşine borcluyuz olalım. Ne kadar ki Allah ömür yazıp biz için. Neyin ki belə məclislərimizde, toy məclislərimizde de, şənlik məclislərimizde de, həmçə edirik şehitlerimizin adını uza tutaq. Onları Allah'dan dua edir. Allah o şehitlerimizi kıyamet gününde bize şefaat etsin. Yani Allah onların barisinde valideynlerine, bizlere, kendimize, elimize, obamıza, hamımıza Allah səbir, keramet etsin ve bu yolda can sağlığı ellerinden gelen qazılarımız var, hasta kardeşlerimiz, parasitlerimiz var ki onlar da Allah'tan şefa edirlər. Biz de onlar için Allah'tan şefa edirik ki elimizde kalan askerlerimiz, kardeşlerimiz şefa tapsınlar. Onlar da yani bu şehitlerin bize bəxş elədiyi bu mezediyenler. Gözde Allah, yerde bizim şehitlerimiz. Eğer bu işi görmeseydiler, biz indi burada bu cirası da oturabilmezdik. 28 kere hayat yaşıyorlar. Allah gani gani rahmet eylesin. Bütün Azerbaycanımızın torpağı olunda ne kadar vakit dünyadan gelen şehitler var. Hamısına Allah onların validenlerinin başını dünya ve ahirette uca eylesin. Onların şefaatinden bizleri bir nesip eləməsin inşallah. Allah rahmet eylesin şehitlerimize. Çok sağ olun. Allah şahidimize rahmet eylesin. Şahidlerimize rahmet eylesin. Bütün şahidlerimize, gazilerimize de şefa versin. Çok sağ olun. Teşekkür ederim. Şahidimizin dostu burada Mirza Ağa. Şahidimizin uşaqlıq dostlarındandır. Uşaqlıq dostlarından ki deyəndə güzel hatırlar olabilir dostluk zamanlarına, o zamanlardan. Bir de istedim o zaman ki şahidimiz Allah hərbiçidir. Şahidimiz demək olar ki her zaman bu paltarda olubdur, bu şeyde olubdur. Ona göre əskərlik dəyidir, deyim ki, əskərlik dostu olmuşsunuz. Ona göre bir de şəhidimizin şəhid olan zamanı siz hardaydınız, nə hala qaldınız, nə tərsiz xəbər bildiniz, ona göre de bir söhbətləriniz olsun. Bir de şəhidimizdən gözəl bir maraqlı bir uşaqlıqdan xatirə. Buyurun, söz sizdədir. Hüseynlə uşaqlıqdan bir yerdir. Yalda bütün şəhidlərimizi rəhmət eləsin. Hüseynlə uşaqlıq dostum olur. Hüseyn şəhid olmamışdan, bir xəbər gəlməmişdən bir iki saat qabaq mən buradaydım. Sarıqaşallı evinin yanında. Gördüm, hərbiçilər hastası da gəlir bu tərəfə. Bilmirdim. Sonra xəbər gəldi ki, şəhid gəlir Sarıqaşallı. Biz uşaqlarla danışdıq, çıxırlar, gedir, harada bir şəhid gedir, qarşılayaq gedir. Sonra el oldu ki, hastası düşürdüm aşağı, gördüm, bura yığıldı hərbiçilər. Yani biz de hamımız bildik ki, Hüseyn şəhid olub ki, yani çox pis oldu. Sen elə bir uşaq oldu ki, biz de Allah şahitliyi her zaman kısmet edemeyiz. Ama ki, sen de elə bir uşaq oldu ki, bir gözler zirveye bağlı. Böyle çok sağ olun güzel söhbətləriniz üçün. Şəhidimizə görə bir maraqlı bir xatirə demədiniz. Şəhidimizin o şəhid olan günlərinə görə söhbətiniz oldu. Bir balaca bir maraqlı xatirə. Belə deyim də, ən çox hərbidə olubsə, yəni o uşaqlığından 14-15 yaşından burada olmuyor da. Gələndə də məsələn 20 gün, 15 gün məzuniyyətə gəlib, elə görüşmüşük, həyatda oturmuşuq, çay içmişik, söhbət eləmişik. Elə də bir yana gedəsib-gedməmişik də, deyilmişik, bir yerdə bir maraqlı bir hadisə. Olub, bir iki dəfə olub, amma ki, çox görməmişik bir Hüseyni. Valla, heç hamı da deyər ki, Hüseyni kənddə heç demək olar ki, görməyiblər. Ancaq Hüseyni hərbidə olub, vətən üçün, vətən yolunda öz canını da qurban elədi, vətənini çox sevirdi. Belə deyərəm ki, belə bizdən, hamımızdan üstünün onun üçün vətən idi. Necə ki, bizim üçün vətənimiz üstündür. O da vətəni üstdən tuturdu, heç üstün tuturdu, burada heç görsən bilə. Ancaq elə hərbidə, hərbi hissələrdə, söz içində. Ona görə də maraqlı bir xatirə. Hə. Çox sağ olun, sizdən təşəkkür edirəm gözəl söhbətləriniz üçün. Şəhidlər ölməz, vətən bölünməz. Çox sağ olun. Şəhidimizin evində şəhidimizin dayısı, oğlu Hacı Kamran qardaşımız şəhidimizə görə bir maraqlı bir xatirələr
güzel söhbətlər, şəhidimizin o vətənpərvərliyindən, şəhid olan günlərindən və hansı istiqamətdə şəhid oldu. Hələ bir söhbətlər də oldu ki, bir sırlar sizdə var ki, heç kimdə yoxdur. Ona görə də bir balaca bir söhbətiniz olsun. Çox sağ olun, söz sizdədir, buyurun. Hüseyin haqqında çox şey danışmaq olar. Mən özüm də daha dedim ki, sirlər var ki, o sirlərin ümumiyyətlə heç kimi danışabilməz. Amma elə şeylər var ki, onları danışmaq olar. Yəni, o tələbəlik vaxtından sonra Hüseyin mənimdə kəndən ayrı amir var qardaşımız. Onunla iki-üç günündə aparmağımız, orada gözəl xatirələrimiz oldu. Necə sevinirdi. Yəni, o hər yer, o hər bir sirlər daxil olanda, nə qədər sevinirsə, onu bir Allah bilir. Yəni, danışılmaqla baş verən şeydir. Sonra müharibədə, müharibə başlamışdan qabağda mənim üçün çox şeydir, gecənə yerim yaxşı olur. Həmişə deyir ki, yəni, buradan gözəl yer olanməzdə, ballı qaya deyirsən, deyirsən, ballı qaya deyir. Yanır yer gəlmişdi. O müharibə başlayanda da, müharibə başlayanda, xəsirlə, həmin o kərbələ ayıb. Geçə vallar olub yer gəlmişdi, yanda. Müharibə vaxtında, görürsən, çox evə zəng gələmirdi, mənə zəng gəlir çox. Hər şey yaxşıdır, evdə bir özünə. Yaxşıdır, bəs yaxşı olacaq. Plan yerə düşdü, plan yerə getdi. Nə bilim, hələ intiz sözlər deyir, nə gəlin aparır, gəlin gətirir. Nəsə bir söz şeylər deyir. Sonra mənim üçün gəlin qalınmaq məsələsi. Uzma ki, sən dərdə. Onlar bir söhbət dərdi ki, demək olar orada izitirmə koduyla söhbət edirlər. Ha, elə idi ya. Həmən bir onu deyə bilərəm ki, özünüzə aid olan şey deyəm. Bu tayfi, bu nəsillər, belə bir oğul, belə bir uşaq. Əsrində bir daha gələrlər. Ürəkli, cigərli, qorxdu ya. Heç şeydən qorxmadı. Ya bir mənalı üçün bu uşağın özünü qorxmadı. Amma sir saxlamaqda çox möhkəm idi. Ya ondan bir kəlmə söz almazsan sən gələk illərlə. Onunla dostluq edirdim, yollaşlıq edirdim. Nəsə ondan bir şey öyrənərdi, amma öyrənə bilməz. O sir verməz heç. Ya çox qeyri-adi bir uşaq. Ya hər şey danışmaq olaraq. O yaxşı insanın keyfiyyətləri ki var. Kişiliydi, insanlığı. Ya o bütün simvollar hamısı bu uşaqda cəmləşmişdi. Hər şey danışmaq olaraq. Biz baxdınız aslında. Ondan danışmasın deyə, saatlar, günlər, aylar. Allah rəhmət eləsin. Çox sağ olun. Çox sağ olun, sizdən təşəkkür edirəm. Siz bir də bir söz deyim ki, mən çox şəhidlərin evində olmuşam. Şəhidlər hamısı demək olar seçilmiş bir adamlardır. Yəni belə hər adam şəhidlik zirvəsinə öz bilirsiniz, çata bilməz. Yəni şəhidlik hər adamın demək olar işi də şəhid ola, belə deyim də Allahın yanında bu zirviyə çatır. Ona görə biz hər zaman mən söhbət edirəm ki, heç zaman şəhidlərimizi unutmayaq. Şəhidləri yaddan çıxarmayaq, şəhidləri ziyarətə gedək evlərinə, anası, atası ki, indi bu günləri mən bu cəmi görürəm ki, gözəl bir cəmdir ki, oturmuş o şəhidimizin anası, atası da burada, hamı burada gəlib şəhidimizə görə söhbətləri olur, söhbət elə şəhidimizin xatirəsinə görə, xatirələrinə görə. Adam çox sevinir ki, belə buranın, burada olan cəm çox isti bir cəmdir, belə demək olar ki, şəhidimizə görə hamı yığışıb bura. Çox sağ olasın. Bir iləcə az qalır da, aynı olasın da gündür. Bir iləcə o şəhid olan günlə, bu günə qədər qapı, ya həmçə asıl olur. Ya hər gün demək olar ki, belə olur. Sağ olsun, Teyyum müəllim gibi. Bu 40 gündür, 40-ına qədər də şu uşağın. Bakıdan durdu, ceza var. Bizi başa çıxdılar. Millət oldu. Bizim görkəmli vəkilimiz Mehdi müəllimdir. Çox belə müəmmalı bir şey. Ya biz müəmmalı sizdir üçün. Bu uşaq Məhərrəm ayında idi də, imamın 40-ında imamın 40-ında şəhid olmuşdu. Ərbəyi zarif, sonra yenə ildə gəlir, bizi səfər ayının axırı Peyğəmbərlə İslamın İmam Həsənin şəhadət günlərinə düşündə. Məsələn, elə şeylər var ki, üst bölsə yəni üçün insan çox fikirləşməli olur. Bunlar, bunlar, çox sağ olun, təşəkkür edirəm sizdən. 4 gündə bütün müharibəni keçdi. Bütün müharibəni keçdi, layiqincə keçdi. Biraz yaxına gələ bilərsiniz, ucadan 3-4 istəyirəm sizdə. Yəni bütün 44 gündə Hüseyn öz sözünü dedi. Öz sözü sağ salamat da gəldi, çıxdı. Biz onu burada çox gözlədik. Toyuna hazırlaşırdı, qurbanlar kəsildi. Dedi, şükür Allah, sağ salamat gəldi, çıxdı. Qismətində onun şəhidliyi var idi ki, bu günləri gəldim, olmazlığında yığışdı. Oyna yolun şəhadət gününə yığışdı. Onun şəhidliyi bu Allah Tağlı böyük bir dərəcə verdi. O dərəcənin sahibi bilir ki, ona nə verilib, biz bilə bilmirik. Allah bütün şəhidlərimizə rəhmət versin. Yəni,
Hacı qardaşın dedi. Həqiqətən biz bir yerdə apardıq bunu. Yerləşdirdi, ballı qayada köçürdü, oturdu. Dünyanı vermişdilər ona. Birinci gün idi, iş günü idi. Getdi. Nəysə də bu günlərdə çox ağır acı ilə danışır bu barədə. Allah. Bərabər biz müharibədə siz orada getdik, görürsünüz. Bəli, biz ora yardımlar aparırıq. Mən yaxından gəlirəm sizinlə orada. Yaxından. Buyurun, söz atası ilə, hazı ilə biz bir yerdə gedirdik, həməşə onlar üçün yardımlar aparırdı. Demək olar da ki, o sonra keçdi, onlar təminata keçdilər. Biraz sıxıntıları olurdu, bizdən lazım idi atası. Buradan sağ olsun yoldaşlar da vardı, hatırlaşlar, dostlarımız var idi ki, hamısı yardım edirdilər. Bizim də boynumuza düşən oldu ki, aparat çatdıraq ünvanına, əskərlərimizə ki, onlar da qürur hissindən bilsinlər ki, arxada onların arxasında əmirləri, dayıları, dostlarımız var. Bəli, vətənin bu ağır günündə cəmaatimiz çox sağ olsun Azərbaycan xalqı ki, hamı bir nəfərə kimi hazır idi buna. Çünki bu bizim 30 ildə boynumuzda böyük bir ləkə idi. Sonra o uşaqlar bizim üstümüzdən o ləkəni götürdülər. Bu günləri qürur hissi ilə bunlar var idi, biz danışa bilirik. Dünyanın hər yerində indi biz qürur hissi ilə dayanırıq. Çünki qabaqlar biraz danışanda adam ilə başı bir şey, dətərdiyim bir əşağı olurdu, şey olur. İndi hər yerdə deyəndə Azərbaycanlıyam, o iftixarı, fəxrlə, o deyərlər böyüklüğünlə söhbət edir ki, mən Azərbaycanlıyam, yəni dünyanın hər yerində. Buyurun. Bəli, həqiqətən elə deyir, bizim də dostlarımız var qırağlarda ki, bu günləri Azərbaycanı tanıyan, soruşanda hardansız Azərbaycan deyən kimi hamı bizi dəstək edir. Yəni, hər yerdə bizi dəstək edir. İndi İraqda görürsünüz, gedirlər, Ərbəy günü. Bəli, hamısı orada danışır və bu günlər onu demək istəyirəm ki, sağ olsun bizim şəhidlərimiz ki, bu anı bizə yaşatdılar. Bu ləkəni bizim üstümüzdən götürdülər. Həcə oldu o Ərbəyində. İndi Həcə ilə də söhbət eləyəcək. Yəni ki, mənim qardaşım, bizim Hüseyn Bala mənim uzağımda böyüyüb. Oğlum da əskərdir. Hələ uşaq. Allah qorusun. Allah bütün əskərlərimizi qorusun. Çox sağ olun. Bu günləri biz onun ünvanına, onu bu evi deyə onun üçün tikirdik, aldı yarısı. Hələ özünü göstərdik, işi böyle düşündük. Bəli, indi o arada nə deyək? O demək istədiyimiz odur ki, bu günləri biz Hüseyni, yox, Hüseyn bizi tanıtırdı. 100% elədir. Hüseyn kimlər bizi tanıtırdı. Bizlər belə deyim ki, mən özüm o günə can ki, şəhidlər demirəm, bizim ayrı efirlərdə olurduq, ayrı yerlərdə söhbətimiz olur, festivallarda, nə bu. İndi şəhidlər bizi o həddə tanıtdırıb ki, yəni hara gedirik. Mən özüm o günlərin bir yerə getdim, belə deyim ki, bir bərbərə getdim, başım şey etdim, birdən deyə 15 manat alır, məndən 10 manat al. Dedim, niyə belə edirsiniz? Deyə ki, sən şəhidlərdən video götürürsən, mən sizi görürüm. Bizi də şəhidlər tanıtdırır, yəni biz də şəhidlərlə hər zaman tanış, deyərlər, çoxlu tanış olur, hamı tanıyır bizi. Ona görə şəhidlərimiz belə deyim ki, hamımıza, yəni bu 44 gün müharibədə, yəni elə öncə şəhidlərimizə, 92-ci ilin şəhidləri də, hamısı bizə şəhiddirlər, böyük şəhidlərimiz, hamısı bizə əzizdirlər, hamısı birdir, hamısında biz anım günlərini inşallah hər zaman dirçək ya diri saxlayacaq. Çox sağ olun. Ataş, sizin söhbətiniz var şəhidimizə görə? Mən qonşusuyam, şeyin elə uşaqlıqdan, bizim elə evdə. Biz uşaqlarla bir yerdə böyüyüb. Çox mehriban uşaqıydı, hələ uşaqlıqdan içdi, gücdü, baxmayaraq uşaqıydı, nə kömək lazım olursa, uşaq ola-ola əsirgəmirdi köməyini, göstərirdi, əlini uzadırdı köməyə dəstəyə. O hələ əsgər idi ola-ola, o kənərdən gəlirdi məzuniyyətə. Mən öz qapımdan çıxandı, o da öz qapısından çıxandı, məni görəndə mənə çatanacaq öz qapısından bizim qapıyacaq, əlini ki belə açıb, gəlib mənə o qucaqlayırdı. Və o, heç vaxt mənim yadımdan çıxmaz. Həm də onun bir gülüşü var idi, həm ki o gülüşü güləndə, mənim adam ondan həzz alırdı ki, bəyəcəyinə bir oğul var. Yüzülər, nehri bağlı. Uşaqlıqdan hələ o əsgərliyidə bayırını oxuyurdu akademiyada. Fikri də hələ var idi ki, vətən uğrunda. Elə bir kovala mən alır. Hə, elə o deyidi ki, vətən bizimdir.
torpaqlarıdır, bizlər alacaq. Qismət oldu belənçin oğluna. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Qazilərimizdir. Can sağlığın bəzirəm. Çox sağ olun, təşəkkür edirik sizdən də ata. Çox gözəl söhbətlər edəsiz şəhidimizə görə. Bir qardaşımız da vardı ki, Ərbəyində deyilə, Kərbələdə olub. İkinci məclis verilər. Əyləşin burada, bir nəyə? Sizdən bir üç dəqiqə söhbətim olsun. Bir elə bu günlərə görə, bir də şəhidimizə görə bir bala bir söhbətimiz olsun. Sonra biz atanın, ananın da bir görüşəcəyik. Çox sağ olun. Bismillahirrahmanirrahim. Şəhidlik belə bir məqamdır ki, bir hamımız bu məqamı nə qədər bəs söyləsin, nə qədər danışsaq, bu məqamın barəsində biz danışa bilməliyik. Şəhidlərin də sərvəri Həzrət İmam Hüseyn əleyhissalamdır. Bir dənə məsələni qeyd eləmək istəyirəm ki, Allah bütün istəyənlərə, bütün əhl-i beytsevərlərə Həzrət İmam Hüseyn əleyhissalamın ziyarətini nəsib eləsin, xüsusən də Ərbəyin ziyarətində olsunlar. Çünki hədislərdə də var ki, möminin 5 əlaməti var, o əlamətlərdən də biri ziyarətül Ərbəyindir. Ondan əlavə, o vaxtı xanım Zeynəb salamullahi əleyha bir söz verir Yezidə, dedi ki, Yezid, fikir edirsən qan alanı yoxdur, no? Almağa qan Zeynəbin imkanı var, tüm bu damarlarda Əli qanı var. İndi bu məlunlar, ermənilər elə bilirdilər ki, bu torpaqların qan alanı yoxdur. Bu günləri bizim Hüseynlərimiz, mübarizlərimiz, polatlarımız var. Həm də olsun Allahın böyünə, onlar səbəbkar oldular, biz o torpaqlarımızı aldıq, həmin bu ləkə bizim üzərimizdən götürüldü. Şəhidlər barəsində Allah cəm əhli beşalilərin rəhmət etsin, biri yazır ki, şəhidlik elə bir uca zirvədir, iki dünya qədər qiyməti vardır. Çoxları istər ki, ora yüksələ, yəni şəhid ola. Yüksələr o kəs ki, qisməti vardır. Şəhid anaları, fəxr eləyin ki, südünüzdə Hüseyn qisməti vardır. Biz hər bir ölənə rəhmətlisəyidə, şəhidə Allahın rəhməti var. Tabi mən bundan bu yana şəhidliyi barəsində heç nə danışa bilmərəm. Allah rəhmət eləsin zəmin şəhidlərimizi. Allah onların şəfaətini bizlərə nəsib etsin. Çox sağ olun gözəl söhbətləriniz üçün. Gözəl söhbətlər oldu, gözəl şeiriniz oldu bir dənə də şəhidlərimizə görə. Siz də bir söhbətiniz olacaqdır sizin. Çox sağ olun. Otursunlar. İki kəlməyə onu deyə bilərəm ki, bizim bu millətlər arasında olan bu üstümüzdə olan töhmət üstümüzdən götürülən şəhidlər olan biri də şəhid Hüseynimizdir. Allah hamısına rəhmət eləsin. Çox sağ olun, sizdən təşəkkür edirəm dayı. Təşəkkürlər, çox sağ olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də şəfa versin. Çox sağ olun, təşəkkür edirəm. Bütün şəhidlərimiz Allah rəhmət eləsin. Mən uzun müddət Qazaxıstanda olmuşam, Astana şəhərində. Həqiqi danışırdılar, vətən haqqında danışa bilmir, tanırdı, başqaldaş azalırdı. Bu vəziyyət alınandan sonra, torpaqlarımız azad olunandan sonra, indi bu dəqiqə Qazaxıstandan bizə zəhlər gəlir. Fəxrlə, sevinçlə, sevincimizin həddi bu yoxdur. Bütün şəhidlərimiz Allah rəhmət eləsin. Həqiqi bizi başımızı uzatdılar. Allah yenə də bütün şəhidlərimizə rəhmət eləsin. Sevincimizin hər tutudur. Bu dəqiqə Qazaxıstana gedəndə belə gedir. Bizi qucaqlayırlar, təbrik edirlər. Sizi təbrik edirlər. Çox gözəl. Yəni bizi çox ucaltdı şəhidlərimiz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Nə deyim də bunda şəhidlər haqqında nə qədər desək də qutaram deyil. Çox sağ olun sizdən təşəkkür edirəm. Gözəl söhbətlərinizə təşəkkür. Salamlar, sayğılar bütün türk dünyasına. Otaylı butaylı soydaşlarımız, qardaşlarımız Azərbaycanlılara. Səlamlar Turan dünyasına, səlamlar şəhidlərimizə, səlamlar qazilərimizə. Bugün şəhidimiz Nəcəfzadə Hüseyn Abbasqulu oğlunun evində onun yoldaşı ilə söhbət eləyəcəyik. Yoldaşı o günlər ki, bunlar nə tər tanış olublar və hardan bir-birini tanıyıblar, sonra nə zaman o deyərlər toy günləri yaxınlaşırdı ki, şəhidimiz oradan ki, biz bilirik, 10 gün zat qalan toy günümüzdə şəhidimiz bu zirviyə çatıbdı. Onlara görə bir söhbət. Bir də şəhidlik xəbəri gələndə siz burada nə hala qaldınız? Bir az ona görə söhbət edin. Bir də hansı istiqamətdə şəhidimiz bu zirviyə çatıb ona görə. Çox sağ olun, təşəkkür edirəm. Söz sizdədir, buyurun. Mən Nəcəfzadə Atlas, Şəhid Hüseyn Nəcəfzadə, belə deyim də, nikah üzrə də, kəbirimizə də həyat yoldaşı. Biz rayonda tanış olmuşuq. Hüseynin bibisi rayonda qaldığı üçün bibisinin yanına gəlmişdi. Mən də qohumumuzu qeyd etmişdim. Orada birbirimizi görmüşük.
birimizi gördükten sonra, uzun təhdidlərdən sonra ama mənə dedi ki, hərbiçi yoldaşı olmaq, hərbiçi nişanlısı olmaq çox çətindir. Bu məsuliyyəti dərk eləmək hər insanın işi deyil. Ama içimdən bir səs dedi ki, və üzr istəyirəm, mən ona qarşı olan hisslərimdə dedi ki, yox, mən həmişə onun yanında olacağım, həmişə ona dəstək olacağım. Və belə də oldu. Uzun münasibətimizdən sonra biz nişanlanma qərarına gəldik, ailələrin tanış olma tərəfəsi oldu. Bizim nişanımız oldu. Nişandan bir müddətdən sonra fikirləşdik ki, bəlkə toy ucu ərəfəsidir, toy hazırlıqlarıdır. Elə oldu ki, yüzür düşdü və toyumuz qaldı. Amma Hüseyin yenə də dedi ki, ən azdan həvəsdən hazırlaşırdıq, bu ürəyimizdə qalmasın, elə sənin ad günündə bizim nikahımız olsun. Və ayın 11-i, iyulun 11-i bizim nikahımız oldu. Hər şey o qədər gözəl idi, hər şey o qədər mükəmməl idi ki. İnsan bəzən elə fikirləşir ki, çünki insan boşluq olanda bəzən fikirləşə bilər ki, o insan həyatda olmaya bilər, o insan həyatda yaşamaya bilər. Çünki tək buna hərbiçi yoldaşı yox, bütün insanlar həmişə fikirləşir. Biz sualcı olaraq fikirləşir ki, bizdən onun nəsə olsa necə olaraq. Amma insan xoşbəxt ərəfəsində heç vaxtı fikirləşə və düşünə bilmir ki, onun nəsə olar. Çünki o qədər xoşbəxtliyin içində olursan ki, heç vaxtı onu dərk eləmirsən. Və heç səsadifə deyildi ki, iyulun 11-i bizim nikah oldu, mənim ad günümdə. Bu an hər bir insan şam müfrəndə bir arzu tutur. Sadə o şam müfrəndə dedim ki, gəlin ilə qulaqdır. Hər anımızı bir yerdə qeyd eləyək. Mən heç təsadüfü deyil ki, mən axır dəfə onu iyulun 16-sı gördüm. Və o heç cürə gələ bilmədi. Yəni, ayın 16-sından getməndən sonra o Kəlbəcərə getmişdi. Uzun müddət idi, oradaydı. Heç təsadüfü deyil ki, gələ bilmədi. Və getdi. Və insan, bizim necədir, insan İstəyəndə, sevəndə və arada necə deyim, məsafə olanda insan daha çox darıxır və insan daha çox sevdiyinin dəyərini anlayır. Sentyabrın 12-sindən 13-də keçən gecə mən heç də bilmirdim, amma bir kəlmə mənə onu dedi ki, narahat olma, hər şey yaxşı olacaq. Mən nəsə olacaq, heç vaxtı pis olma. Mənlə həmişə qurur duyur. Dedi ki, bunu yadına saxla ki, və heç vaxt yadından çıxarma ki, mən həmişə sənlə qurur duyacaq. Həmişə də qurur duymuşam. Sentyabrın 12-dən 13-dən keçən gecə. Amma özündə elə vardı ki, böyük bir şey yoxdu. Sadəcə mən çox qorxu hiss edirdim. 13-ü səhər tezdən rəhb oldu ki, narahat olma, hər şey yaxşıdır, mən yaxşıyam, hər şey qaydasındadır. Və biz sonradan bildik ki, mən ona yeni ildə bir üzü yanmışdım. Biz onda hələ nişan olmamışdı. Dedim ki, nişan üzüyündən əlavə bunu həmişə bir-birimizə həmişə bu üzüyü nə olur olsun nişan üzüyünü əlavə edir, bu üzüyü həmişə barmağında taxacaqsan və ona ad günündə bir dənə qolbaq almışdım. O saatına, o qolbaqla o üzüyü heç vaxt əlindən çıxartmazdı. Sentyabrın 12-sindən 13-sindən keçən gecə həmən üzüyükdən qolbağı çıxartıb iş yoldaşına deyib, bir dənə sağ salamat gəlmərəm, bu üzüyükdən qolbaq sizdə qalsın. Və Sintiyan bu 12-dən 13-dən keçən gecə getdi, 13-ü sağ salamat gəldi, amma ki, üzüyükdən qolbağı almadı. Sintiyan bunun 15-i gecə 2-3 gün dalbadal eyni yuxunu gördüm. Yuxuda gördüm ki,
üzüğümü itirmişim. Nişan üzüğümü itirmişim. Bu yuxunun təsirindən heç cür ayıla bilmirdim. Hər dəfə də o yuxunu görəndə, 2-3 gün dalbada o yuxunu gördüm və hər dəfə görəndə danışırdım. Deyirdim ki, bəs belə bir yuxu görürəm. Nə o, nə də mən bu yuxunun mənasını heç cür anlaya bilmirdim. Sonra, amma hər dəfə mənlə danışanda, mənə heç vaxt o sözü deməzdi ki, aynı 12-si 13-sünə keçən gecə ilk dəfə mən o sözü dedi ki, mənə nəsə olsa pis olma. Mənlə danışırdı, bir nöqtəyə zillənib baxırdı. Deyirəm ki, niyə elə baxırsan, niyədir? Və bir gün başqa reportajlarımda da bunu demişəm. Və aynı 14-dü idi, mənə heç vaxt da səhər tezlərinə zəng edib, mənə elə bir şey. Mən qayt edim ki, mənə şəkil ata bilərsən. Dedim ki, ataram. Səhər saat 8-9-a işləyirdi, şəkil attım. Həmin şəkilin üstə mənə şey yazdı, göndər. Hər şey fikirləşirdim ki, yəni 13-18-dən sağ salamat getdi, gəldi. Hər şey işlərdəsindəydi. Ayın 16 günü. Və mən 12-dən 13-dən keçən gecə o xəbərlər çıxanda bir şəhid var idi, bu şəhidi gördüm. Özümə qeyri-ixtiyar ağlamaq tuturdu məni, çox pis ağlayırdım. Qayıtdım deyim ki, yəni, dünyada necə qəribədir. Nə anan, anan ola, nə atan, amma sən şəhidlik zirvəsinə yüksələrsən, ağlayıb çox pis olurdum. Mən qayıt deyim ki, Allah onu bir tərəfdən alıb, deməli bir tərəfdən verib. Gör Allahın onu necə gözəl bəndədir, su şəhidlik zirvəsinə yüksəlir. Hər adama o at, o heç vaxtı qismət olmur. Aynın 6-sı günüydü, Hüseynin mamasının atası bizə gələcəkdi. Saat tezlərinə mən zəng elədi, danışdı. Saat 3-ün yarısı falan idi. Mənə dedi ki, mən düşürəm aşağı, uşaqlara yemək almalıyam. Düşün, daxım səhər zəng vuracam. Dedim ki, yaxşı. Çünki mən ucu normal idi, mən elə olurdu ki, o mən üst gün zəng vurmurdu. Yəni, o mənim üçün ucu adi bir hal idi. Çünki o qədər ucaşmışdım ki, 3 gün olmurdu, 4 gün, 5 gün. Yəni, vaxt tapanda elə yer olurdu, orada heç set olmurdu, zəng vura bilmirdim. Dedim ki, yaxşı. Saat 3-ün yarısından sonra sağollaşdı, amma ondan bir neçə saat əvvəl danışanda gördüm ki, səs tonu çox pis gəlir. Dedim ki, nə olub sənə? Dedi, heç nə. Bir kəlmə bir dənə onu deyirəm ki, mənə nəsə olsa xaric edirəm, sənin artıq dərcədə pis olma. Mən də özümə yaxın, insan heç vaxt elə bir şeyi özünə yaxın buraxmır. Mən də heç vaxt özümə yaxın buraxmırdım. Deyim ki, elə sözlər demə. Doğrudan da mən heç vaxt inana bilməzdim ki, ona nəsə olsun. O, yəni, sevirəm deyə, istəyirəm deyə yox. Sadəcə o qədər diqqətli idi, o qədər cəlbi idi, o qədər sevik idi. Mən heç vaxt inanmazdım ki, ona nəsə olar, yəni ona kimsə nəsə eləyər, ya necə deyim, yəni ona bir zərər dəyər də. Çox olar ki, bizə gəlmişdi toy barəsində danışmağa. Elə usulda təzə oturmuşdu. Saat 6-ın yarısı idi, amma mən də 2 dəqiqədən bir içəri qaçıb dedim, Hüseynə zəng vururdum. Zəng vururdum, növbəsinə zəng çatmıyor, zəng vururum, növbəsinə zəng çatmıyor. İçimdə fikirləşirdim ki, yenə də həmişəki kimi də yəqin ki, ola bilər haradadırsa, ya harası gedib ki, anidən zəng çatmır. 6-ın yarısı idi, 6-ya qalırdı, mesələ zəng vururdum, yenə də zəng çatmadı. Çox olaraq təzə gəlmişdi, oturmuşlar üstünda. Abosplər niyə çoxlu zəhk gəlirdi, həsiflər özədir ki, oğlum necədir, oğlum necədir. O da 2 dəqiqədən bir çıxırdı, yaxşıdır, danışmışıq, gün olsa danışmışıq, mən də danışmışam, nişansısa danışıq, hər şey qaydasındadır. Elə bu anda Cun xalaya zəhk aldı və Cun xalaya çıxıraq almadı və onun başa düşdüm ki, artıq oyun. İnsan heç vaxtda onu qəbul olanı bilmir. Çıraşırdım ki, bəlkə yaraldı. Çünki dedilər ki, Hüseyin evə gətirir. Amma anlamadım ki, yenilədi. Bu yəni çatmadı burada görəndə. Başa düşdüm ki, artıq o yox.
Ve hemşe de o sağı özüme veririm ki, bu haberi ben tek başıma da alabilirdim. Tesadüfte yani Hüseyin'in babası sonrası bizde oldu. Yani bu haberi ben evde de oturup alabilirdim. Anamın atamın yanında da ne diyeyim. Ola bizde olmayabilirdim. Bilmiyorum ya tesadüftü ya tesadüf değil. Ama her şey çok üst üste ilerledi. Her şey birbirine o kadar tamamlayır ki. Allah'tan hemşe. Doğrudan da Allah her bir şeyi önceden işaret edilir. Biz neşe götürenlerden yani bayağı da iki toy hazırlıklar görürdük. Şekil düzeltmek istedim. Büyük portret gibi istedim ki Hüseyin'le öz şeklim olsun. Ve bir yere gittim. Bu yere giden de şekiller var idi orada. Dedim ki bir tane şekil gravın serçesi çok farklıydı. Sultan'da dair dedim ki dair böyle bir şekil var sizde yani hazır bakmak istiyorum da. Dedim ki ha kızım var. İnanın ki size gitti içeride bana hemen çerçevede büyük bir forma da şehit şekli getirdi. Ben kaçtığı kızım teze şehit olup. O kadar pis oldum ki. Böyle eli istesek bile eleyebilirdik. Kırağı böyle formada. Ya da sonradan her şey o kadar puzzle'ı tamamlayacağım. Her şey o kadar mektup tam oturur ki. Yani bu kadar tesadüf hiç olabilmez de yani. Bizim toymazlığı kalmadı. Toy hüzür düşmeyi. Ben bu kadar böyle olmuştum. Çünkü her şey o kadar yakışa hazırlaşırdım. Her şeye o kadar hevesim hazırlaşırdım. Her şeyi o kadar kreatif formada ediyordum ki yani. Her şey baba diyordu ki. Bu nece elendim yani, bu nece oldu. Ama bugün yaxşı ki deyirəm ki elənmişəm. En azından içimde bir damlı da olsa, özümün mərhəm ya nece deyim mi? Sakinlik tapa bilirəm ki, yaxşı ki o insanı tanımışam. Yaxşı ki o insanların hayatımda olur. Yaxşı ki elə bir iqit mənim hayatımda olur. Çox sağ olun, çox gözəl söhbətlərimiz oldu bacımızla, çox gözəl söhbətlər adlı şəhidimizin yoldaşı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizlərə çoxlu səbir versin. Allah anası, atasına səbir versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox... Şəhidimizin anası ilə söhbət edirik, şəhidimizin könül ana, şəhidimizə görə gözəl söhbətlər olacaq. Mən bilirəm ki, bu evin hər köşəsi, hər şəkili anamıza görə bir xatirədir. Ana çox çətin günlər yaşayır. Mən bilirəm, belə deyim ki, o qədər ki ana bir evladla olur, ata işdə olur. Ona görə ana çox çox yaşamlıqlar olur ana, çox xatirələr, pis xatirələr, yaxşı xatirələr həmişə anandan çox olur bir evladın. Ona görə ana sizdən istəyirəm ki, şəhidimizin demək olar ki, uşaqlıq dövranından, ondan sonra sizə deyim ki, şəhid olan günlərindən ki, nə tərsiz xəbər aldınız, hardaydınız, hansı istiqamətdə şəhid oldu və şəhid olandan sonra bu evdə nələr yaşandığına görə bir söhbətimiz olsun. Çox sağ olun. Ana, söz sizlərdə buyurun. Mən şəhid baş leytenant Hüseyin Necəfzadənin anası, könüllərimdən, könüllərimdən. Hüseyin bizim ilk evladımız idi. Ailənin ilk evladı, hətta deyərdim nəslin ilk evladı, oğlan uşağı idi. Ona bu adı da yoldaşım öz əmsinin adını vermişdi. Əmsi də polkovnik idi. Adı da Hüseyin idi. Onun adını yaşatmaq üçün biz Hüseyin adını verdik. Hüseyin də həmişə laylay çalanda, oynadanda həmişə polkovnik balam deyirdilər. Çünki adın daşıdığı adam polkovnik idi ona görə. Hüseyin də ayaq açandan, dil açandan həmişə o qədər ona elə deyilmişdi ki, özünü həmişə polkovnik kimi görürdü. Hərbiçi kimi görürdü həmişə özünü. Beləliklə Hüseyin uşaqlığında biraz düzdür ağlağan olub, amma böyüdükcə çox tərbiyəli, ağıllı, zəhmətkeş. İnanırım sizi ki, həyətdə bir dənə daşı olardı, onu tez götürərdi, ya təmizləyərdi, kömək eləyərdi, həmişə mənə dəstək olub, kömək olub. 2004-cü ildə Saray Qəsəbə bir nömrəli tam orta məktəbə getdi. Məktəb illərində çox tərbiyəli, ağıllı, qayğıkeş, mehriban, dostları ilə yaxşı münasibətdə olan bir şagird kimi yetişdi.
Demək olar ki, bütün tədbirlərdə fəal iştirak edib. Nə tədbir olubdursa da, Hüseyin axırda əlində bayraq gəlirdi tədbir, özü də hərbi geyimdə, məktəb illərində. Onların şəkilləri də belə, hətta nə görə bilərsiniz. Bütün şəkillərində, bayraq əlində, axırda tribunaya çıxır, bayrağımızı qaldırır. Yəni, o qədər vətəninə bağlı uşaq idi ki, diləcək dərəcədə deyil. 8-ci sinifi bitirəndən sonra gəldi ki, mama, mən istəyirəm hərbi liçəyə gedim Naxçıvan qadına. Etiraz elədi, qoymadıq, nə mən, nə yoldaşım. Bir üç gün bizi dindirmədi evin içində ki, yox, mən hərbiçi olmaq istəyirəm, siz qoymursunuz, belə elə. Bizə dedik ki, ev yoxdur, sən 11-ci sinifi qutar, 11-dən sonra istəsən, instituta gedərsən. Elə də oldu. 11-ci sinifi bitirdi, 11-ci sinifi bitirənə qədər olimpiada qalibi oldu, dəfələrlə mükafatlar aldı, fəxri fərmanlar, təşəkkürnamələr, indi onları baxa da bilərsiniz. Məktəbi bitirdi, Heydər Əliyev adına Ali Hərbi Məktəbə 2015-ci ildə daxil oldu. Həqiqətən bu biz üçün çox qürur verici idi. O qədər sevinirdi ki, mən vətənimə xidmət edəcəm. İnandırım sizi ki, onun adı çıxanda ki, tələbə adını alanda, kursant adı, daha doğrusu kursant adını alanda o qədər sevindi. Heç inan ki, onun sevincinin həddi durdu yox idi. Ki, mən hərbi müstə daxil olmuşam. 4 il oxudu, 4 ildə heç bir deyirdi ki, həmişə bizim bir cəza nəqliyimiz varsa, oradan silinir, əgər biz nəsə səhv iş görəriksə. Deməli, dedəyəmə, necə varsa hər elə qalıb da. Yəni, mən 4 il ərzində o qədər nümunəvi kursant olub ki, hətta onu dəfələrlə təşəkkürnamə belə yazırdılar, gətirdilər. Ən sevimli günüm də yanvar ayı idi, 2019-cu ildə. Yanvar ayıda gördüm, 4-cü kursda idi elə. Dedi ki, mama, mən muştuluğumu verirəm. Muştuluğumu verirəm, sənə şəkil göstərim. Həmişə yalvardım ona ki, şəkil çəkdir də. Çox şəkilin arası yox idi. Bir də gördüm, leytinant rütbəsi alıb, o geyimdə şəkilini çəkdirib mənə atdı ki, bax, bunun arasında pul qoygun ona, bax, bu, məhz mən şey almışam. İnandırım sizi ki, stipendiya alırdı, o stipendiyanı da mənə verirdi ki, mənim üçün lotereya oyna, mənə də, yəni köməkliyisə, mənə köməkli baxımdan. Yəni o dərəcədə o evə, ailəyə bağlı gənc olub. O qədər də sakit, evdə də elə deyim sənə ki, artıq danışardı, yox. Elə gəldi, ac oldu, nə pişibsə ondan yiyərdi, elə də çox belə sakit təbiətdi, hamıya da qayğı göstərirdi. 10 dəfə də içəri girsəydim, ayağa qalxırdı, 5 dəfə də girsəydim, ayağa qalxırdı. Axırda atası ona deyirdi ki, mən bir dəfə girdim, qalxdım, 2 dəfə girdim, qalxdım, bəsdir də, hər dəfə mən girəndə qalxırsam, oturursam, bax, belə idi. İnstruktorundan sonra da Göran Boya da 701 sayılı hərbi komissarlıqdır, nə deyir, işə getdi, Göran Boya düzəldi, ora getdi işləməyə xidmətə. Orada da az müddətdə özünü doğruldu və orada da təşəkkürnamələr, fəxri fərmanlar hər dəfə mənə gətirirdi ki, bax, mama, belə-belə. Eləliklə, onu əvvəlcə bölük komandiri, sonra tavar komandiri getdikcə, axırda da komanda yarandı, həmin komandanın komandiri təyin olundu. Həmişə də həmlədə olub. 44 günlük müharibədə də olanda da çox narahat idiq, həddən artıq narahat idiq. İnan ki, 44 günlükdə bəlkə də şəhərdə olsaydı mənə o qədər təsir eləməzdi. Çünki 44 günlük müharibəyə mən hər gün hazır dayanmışdım. Çünki yoldaşım mənə hər gün psixoloji təsir edirdi. Deyirdi ki, bax, sən hazır olmalsan, sən hərbi çanaqsan, bax, müharibədir. Mənim özüm də, yoldaşım da müharibə veteranıdır deyənə. O da 92-93-cü illərdə Ağdam, nə bilim, Füzuli istiqamətində döyüşlərdə yaralanıb. O da müharibə veteranıdır. Yəni, belə məni hər dəfə o hazırlayırdı ona. Amma indiki şəhid olanda, sentyabr döyüşlərində şəhid olanda mən buna hazır deyildim. Mənim üçün çox çətindir. O zaman bu his var ki, 44 gün müharibədir, bir çox şəhid gəlir. Bunlardan deyib şey ola bilər adam, özün toxtaqlıq verir.
bu sizə bir elə günlər olub ki, bir elə şəhid bir dənə mesela, iki dənə mesela bu günlərdə şəhid olub, sizə bir az çətin olub, çox, bilən, çox çətin günlər, çox çətin anlar yaşamışsınız. Bunu 100% biz bunu demirəm sizin kimi məsələn şey oluram, deyərlər qəbul edə bilirəm. Yəni bunu bilirəm ki, çox çətindir sizə. Allah köməyiniz olsun, Allah sizlərə səbir versin. Buyurun hanım. Doğrudan çətin idi, çox çətin idi. Onda deyirəm, biraz psixoloji hazır idim, amma indi heç cür hazır deyildim. Çünki Hüseyin inanmazdım, Hüseyin o qədər çevik idi, cəldi idi ki, inanmazdım onun belə şəhid olmağına, heç cür ağlıma gətirə bilmirdim. Müharibə, yenə deyirəm, müharibə bitdi, sağ olsun Ali Baş Komandanımız, Cənab Prezidentimiz təşəbbüsü ilə Hüseyin Suqovşan uğrunda döyüşlərdə fəallıq göstərdiyinə görə cəsur döyüşçü ordeni ilə Suqovşan uğrundakı medalla sonra müharibə iştirakçısı medalı ilə təltif olundu. Ölümündən sonra isə cənab prezidentimiz ona iştirakçı medalı və ordeni ilə bayraq ordeni ilə təltif elədi. Bunları sağ olsunlar. Yəni dəyər verdilər mənim oğlumun qəhrəmanlığına, igidliyinə. 44 günlük müharibədə Talış yüksəkliyində alınmasında böyük rolu olub da, böyük şücaət göstərib. Hətta bayrağı sancanlardan biri mənim oğlum olub. Ayağından yaralanıb. Suqovuşanda bəs qabaqdan qazi də olubdu. Suqovuşanda yox, qazi necə? Suqovuşanda 2 gün çayda qalıblar. 8 nəfər əskəri ilə bir yerdə 2 gün çayda qalıb suyun içində qalıblar. 2 gün onları itkin kimi qəlmə veriblər ki, onların nə özlərinə meyitləri yoxdur. 2 gündən sonra onların özləri, Hüseyin onları qutarıb, Hüseyin həm də üzgüçü idi eyni zamanda, o üzə bilirdi deyənə, o yoldaşlarını həyatını xilas eləmişdi. Özü də gəlib, bir dəfə də müharibədən sonra danışdı ki, uşağın biridir elə yapışdı ayağımdan ki, komandir, məni burada ölməyə qoyma. Heç deyir, o yadımdan çıxmır deyir, onu deyir, elə zulümla deyir, 48 saatdir onu kürəyimdə deyir, daşıdım, nə əziyyət çəkdim deyir ona görə. Həmin o əskər Hüseyin şəhid olanda gəlmişdi. Həqiqə çox çətindir mənim üçün danışmaq. İnan, müharibə qutarandan sonra gəldi evə, gəldi, gördüm ayağı şişib, nə olub, ayağına ask oldu, demirdi bizə. Sonra getdi yenə, tezdən yenə bir iki gün bizimlə görüşdü, müharibədən sonra bir neçə saatlik gəlmişdi. Görüşdü, getdi, ondan sonra Fərdux yüksəkliyinə getdi, Xocalıda Fərdux yüksəkliyində, orada da xaçı bunlar çıxartmışdılar. Yəni, orada böyük şücaət göstərmişdi, oradan da fəxri fərmanlarla gəldi ki, yəni təşəkkürnamə bildirilmişdi ona rəisləri tərəfindən. Yəni onun həqiqətən igidliklərin danılmazdı. Hüseyin, mən Hüseyinin bu qədər böyük qəhrəman igid olduğunu inan bir ana kimi elə anlamamışdım. Çox mərd, cəsur, qeyrətli igid oğlu olmaqla mən Hüseyinlə fəxr edirəm. Fəxr edirəm ki, Hüseyin necə ki bayrağını, məktəb vaxtından bayrağı necə sevirdisə, necə ki o tədbirlərdə hər zaman bayrağla gəlirdi, elə bayrağa bükülü də gəldi mənim balam etmə. Hüseyin nişanlanmışdı, bayram müharibə qutardı, şəhidlərin ili oldu. Ondan sonra mən istəyirdim, dedim Hüseyin, mən istəyirəm sənin toyunu görüm. Hüseyin də rayona getmişdi, atlası da rayona getmişdi, bir qohumları ilə orada tanış olmuşdular, bir-birlərini bəyənmişdilər. Gəldi, dedi, ailə də çox gözəl ailə idi, qohum olduq, gözəl təntənəli surətdə biz hər yapardıq, nişan apardıq, toy da yazdırmışdıq. Qaynanam rəhmətə getdi deyənə toy qaldı. Toy qaldı. Yoxsa biz iyun ayında onların toyunu eləyəsiydik. Dedi, evi yoxdur, Atlasın ad günü idi, o günü onların nikahlarını, kəminlərini kəsdirdik. Hüseyin dedi, mən tez-tez evə gələ bilmirəm.
ne kadar gelmişken Atlas'ın yaşına nikahlar el eləmişdi ki, o günün nikahları kesildi. Çok güzel, çok güzel xoşbəxtçilikler idi. Mən deyirdim ki, bu əsrin Leyli Məcnunu Hüseyinlə Atlas'dır. Yani onların sevgisi bir dastana bənziyir. O kadar onlar birbirlerine bağlı, o kadar birbirlerine mehriban cütlükler idi ki, deyiləcək dərəcədə deyil. Ve beləliklə, oktyabrın 11-i senin ad günüydü. Ad günündə toyun yazdırdım. Ben hüzür bitti, qırığı çıxdı, oruç məhərrəmlik çıxdı. Dedi senin ad günündə. Oktyabrın 11-i senin ad günüydü. O günü həm də senin 25 yaşı tamam olur. O günün sənə toy eləyərik. Getdi, hər şeydə hazır idi. Evdə də hazırlıq işləri görülürdü. Toy eləyəsiydi. Ayın 15-i idi. Bilik günü idi. Mən də müəlliməyəm də məktəbə getmişdik. Məktəbdən evə gəldim. Hamısı soruşurdu məndən. Bəs uşağın toyu haçandı deyirdim ki, az qalıb da oktyabrın 11-i toyudu. Evə gəldim, axşam üstü idi. Gördüm Hüseyin görüntülü yığıb. Neçə vaxtı Hüseyin görüntülü yığmırdı. Axşam görüntülü yığandı. İnan sevindim. Ay Hüseyin, nə yaxşı sən görüntülü yığmırsan, mama qurban. Bəs axı yığmırdı, həmişə WhatsApp-da yazırdı ya belə. Çox telefon işlədə bilmirdilər. Çox sevindim. Ay, belə gəldim atasına dedim, Hüseyin görüntülü yığıb belə danış. Dedim, atam nə yaxşı yığmırsan. Dedi, ay, səni görmək istəyirəm. Bir şey o dəqiqə danışdım. Dedi ki, yaxşı da sağ ol. Özə dedim ki, atam nəyə manqa almışsan, get üzvü qıxda, biraz tükürüdür. Dedi, hə, aşağı düşəcəm, dağın başındayım, aşağı düşüm. Gideceğim hamama. Səhər səhər idi, özdəki müharibə dövrü idi. Hər gün televizorlar bar-bar bağırırdı ki, qorxurdum. Hər dəqiqə zəng eləyirdim. Ya açırdı, ya açmırdı da baxır. Səhər düz 6-5-10 dəqiqə işləyirdi. Buna yazdım mesaj ki, mama qurban necəsən? Yazdım, gördüm, o dəqiqə cavab yazdı ki, 6 işləyirdi hələ. Səhər səhər dedi ki, ay mama yaxşıyam, mənlə nigaran qalma. Biraz özümdə toxtaq tapdım, getdim işə. İşə getdim, özü atası ilə danışmışdıq ki, bu günləri işdən biraz tez çıxacam, cəhaz alacaqam. 6 üçün də gedər yatlas gilə, gedər danışaq da görək, toya nə qədər adam gətiririk, necə eləyirik biraz. Getdik, çatdıq, mən də biraz bazarlıq elədim, belə də sevincilə. Getdik, gedəndə elə tezə çıxmışdıq, yola gördüm, yoldaşıma zəng gəldi ki, sən necədir? O da dedi, yaxşıdır, elə bir yarım saat, bir saat var danışmışıq, elə fərziyyət elə danışmışdı. Getdik, bunlara çatdıq, bunlara çatanda oturduq, bir stəkan çay gətirdilər, elə çay içirdim, elə çay içəyəcəm, bir də gördüm, yoldaşıma bir küçdəbə zənglər gəldi, uşaq necədir, o da dedi ki, yaxşı, tezə danışmışam. Çünki gün orta mən özüm də danışmışdım, saat 2 arası, 1-2 arası danışmışdım. Gördüm, mənə zəng gəldi ki, Hüseyin evə gəlir. Mənim üçün ən çətin an o andı. Hər gün, hər dəqiqə o an yadıma düşəndə mən çox pis oluram. Evdən zəng gəldi ki, Hüseyin evə gətirirlər. Qışqırdım ki, necə Hüseyin evə gətirirlər. Orada biraz özüm pis olmuşam, özümə gələ bilmədim. Sonra maşın, ben neyse gələndə, şey burada özümdən getmişəm. Gördüm ki, kapan ağzında yüzlərlə, nə bilim, minlərlə adam var deyim. Onda bildim ki, çünki maşında gələ-gələ yalvarırdım ki, kəşfərin qolu olmayardı, qıç olmayardı, göz olmayardı ama sağ olardı. Artıq maşın gələ bilmirdim ki, yollar bağlanmışdı. Hiss elədim ki, yox, bu xınoxunadan deyil, mənim şuarım da artıq yox. Görürsünüz, necə anılır.
necə analarımız, necə şəhidlərimizin anası vardı. Adam görür. Mən yəni bura sözüm bitdiyi yerdə mən danışa bilmirəm yəni. Yəni otaq bəzəhli qalıb. Yəni burada mən belə deyə bilərəm ki, sözüm bitdiyi yerdə mən heç nə söhbət eləyə bilmirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah anamıza çoxlu səbir versin. Allah bu atamıza otaq, da səbir versin. Bu otağı bəzəmişdi. Onun mebelləri bəzəmişdi bu otaqda. Sadəcə sentyabrın 28-i, 26-sı Məhərrəmlik çıxırdı deyənə 28-i gəlib evi bəzənəsi idi. Mebellər bəzənmişdi. Pərdələr taxılmışdı, mebellər bəzənmişdi. Qalmışdı onun içində bəzəmək. Sen də 28-i obskaya çıxırdı. Elə eləmişdi ki, obskaya.